Azərqaz İstehsalat Birliği yanında İctimai Şuranın seçkilərinin ikinci mərhələsi başa çatdı. Seçkilər Birliyinin inzibati binasında saat 11:00-dan 16:00-dək davam etdi. 83 nəfərin iştirak etdiyi səs vermə yekunlaşdıqdan sonra seçki bültenlərinin hesablanmasına başlanıldı. Və burada heç bir bülleten qalmadı. Daha sonra seçki komissiyası üzvləri tərəfindən ən çox səs toplayan 11 namizəd şuraya üzv qəbul edildi. Səs vermələrin nəticələrinə görə Eyüb Hüseynov və həmçində Salmanov Elçin 40 səs olmaqla, Eyüb Hüseynov isə 33 səs olmaqla öndə gedirdi və digər səs yığanlar isə bu şəkildə 36-16 səslə, yəni belə deyək ki, ilk 11-lik sırasına düşdülər. Və biz onları elan elədik. Bundan sonra isə artıq yəni İctimai Şuranın 11 nəfər tam səlahiyyətli üzvü mövcuddur. Bunlar Azərqaz İstehsalat Birliyinin yanında fəaliyyət göstərəcəklər. Yaxın zamanlarda onların özlərinin ilk iclası olacaqdır. Prosedur qaydalara görə həmin 11 nəfər üzv öz arasından bir nəfər sədri seçəcəklər. Və gələcək 2 il müddətində onlar öz fəaliyyətlərini quracaqlar. Qeyd edək ki, növbəti seçkilər 2 ildən sonra, 2 ildən bir həyata keçirilir. Qeyd edək ki, aprelin 30-unda keçirilən seçki prosesində namizədlərin heç biri ümumi seçkilərin 50% səsini toplaya bilmədiyindən seçki komissiyası ikinci mərhələyə dair qərar qəbul edib. Xatırladaq ki, seçki prosesinə 2021-ci ilin fevral ayının 16-sından başlanılıb.